hakikaten topu oynayan galiba Kamara sana topu. Bernardo Sanchez'e. Gölge Adana. Gürsan Milli Kamalası'nda heyetine cerdi olmuş Tuvaçin. Gürsan Yama Kamalası'nın baş meclisi bu futbolcunun kıymetlerini ifade etmeye ihtiyaç duymadı. Top Cermeydan Çası istikamete ötürülür. Yapacak son anda topu Cermeydan Çası'ndan uzaklaştırılır. Ancak Karabak Kamalası'nın hücumu devam eder. Reşat Sarıga. Nami Gülsifov. Yanında Efran Smailov var ancak o topu bir gerek geriye doğru ötürür. Ansiha gol istikametine. Adamya topa nezaret getirdi ve Lise Litva Kamalası'na sürekli hücum bakabilir. Vinkas Kura. Buradan ileriye doğru ötürme. Admir Teli yerindedir ve o topu Tarat Beliyev'e doğru ötürür. Oysa topu Maxim Medvedev'e bıraktı. Kurban Kurban o ekranlarınızda görürsünüz. Milli Kamalamızın heyetinde çıkış edip baktıyken özellikle Ligen'in de yaptığı aşıyı Altika. Balancı Fakir, ağzı çekmediğim bir Sadike kulvarında heyetinde çıkış ettiğine imkan tapıp Azerbaycan çempiyonatında da bir sıra kulvarın formasını giyip bu futbolcu hazırda ise Garavan baş meclisidir. Reşat Sadıgı. Efran Smailov. Efran iki futbolcunu geçti ancak topu sonunda itirir ama kim bilir ki kayda pozuntusu var idi ve çelme zerbesini Qarabağ klubun futbolçuları yerine getirecekler. Sol canta Ansiha Golli topu kabul ediyor. Agolli. Reşat Sadıgı. Sadıgov Cermen'in açısına doğru ötürmesi Adamya Sadıgov. Karabağ'ın uçumu devam edilir. Sadıgov topu kapı karşısına ötürmeye çalıştı ama Rafeci topu meydandan çıkarır. Küncüden zerbe. Yine de Banga Kamalası'nın müdafiyecisi Bitinas topu meydandan çıkarttı. Sadıgov. Adamya. Ansiha Golli. Kafil istikamette zerbe top kapının üstünden keser. Kafil zerbe oldu ve kifayetliler. Tehlikeli bir zerbe olabilir ama top kapının üstünden geçti. Bir daha bir şey tekrarlandı. Kafe doğru zerbe vuran futbolcu Admir Teli'ydi. Oyunda vurulmuş. Hele ki yegane golün müellifi Albanyalı futbolcu. 29. dakikada Admir Teli hesabı açtı. Qarabağ Bank oyununda hesap 1-0 meydan sahiplerinin xeyrinədir. Paulus Pochius kapıdan zərbəli top oyuna daxil edir. Meydan mərkəzində topu vurunda mübarizə gedir Nami Yusifov. Mika Skura. Yenidən Yusifov topa yerləndi. Efran Smailov orada topu vurunda mübarizə aparırdı. Sol canlıqda Litva kanalasının hücumu təhlükəli alına bilər. Qayda pozulub, hakim belə bildirir. Hələ gəlir ki, Maxim Medvedev herhalde qaydalara uyğun şəkildə topu rəqibdən almışdı. İndi episodun təkrarını izləyəcəyik. Herhalde ikili mübarizə idi. Yəni açıq-aşkar burada kobudluğu yox idi. Ancaq Ukraynalı hakimin fikrincə Maxim Medvedev rəqib oyunçuya qarşı kobud oynamışdı. Fərhad Vəliyev qapıda diqqətlidir. Nikas Kura. İncər meydançasındadır. Andrius Lipskis. Standart vəziyyəti yerinə yetirir. Topu cəlb meydançası istiqamətində ötürür. Hakim Efran Smailov topu cəlb meydançasından uzaqlaşdırdı. Ram Fəliyev. Ansiha Golli. Agolli'dən irəliyə doğru uzun ötürmə. Reşat Sadıqov. Kamalamız hücumu devam edir. Görgə Adamya. Adamya kapısını keçdi. Adamya kapıya doğru zərbə vurma ola. Geri ötürmə və top kapıdan getirdi. Hesap 2-0 olur. 2-0 Reşat Sadıqov'un golü. 5. dakikada Qarabağ hesabı 2-0 edir. Reşat Sadıqovun golundan sonra Qarabağ komandası 2-0 hesabının önündədir. Əla hücum və Bankanın müdafiədə kobud səhvi. Qarabağ bir daha göstərir ki, Bankadan qat-qat səviyyəli klubdur. Həm oyunçuların ustalıq səviyyəsi baxımından
kollektif oyun baxımından və də bütün aspektlərdə Qarabağ rəqibini qabaqlayır. Bir daha hücumun təkrarını izləyirik. Görgə Adamiya qapçısını geridə qoydu. Adamiya topu geriyə doğru ötürdü. Və qapçının da səhv olur burada. Rəşad Sadiqov 36-cı dəqiqədə hesabı 2-0-dir. Rəşad Sadiqov hesabı 2-0-dir. Qarabağ komandası Banga ilə oyunda artıq üstünlüyünü bir qədər də artırır. Qurban Qurbanov ekranlarınızda görürsünüz. Heç də təsadüfi deyil ki, Banganın baş məşqçisi Narbekova ümumiyyətlə Azərbaycan futbolu ilə Litva futbolunu müqayisə etmək belə istəməmişdi. Çünki ardınca o bəlkə özünü xoşlamayan cümlələr işlədərək fikir etmək ki, çox artıq mənim üçün Azərbaycan futbolu ilə Litva futbolunu müqayisə etmək. Çünki arada çox böyük bir uçurum var. Qarabağ bizim çempionatda çətinlik çəkmədi. Asanlıqla birinci yeri tuta bilər. Maddi vəziyyət baxımından klubların maliyyələşdirilməsi baxımından da fərq çox böyükdür. Azərbaycan futbolu Litva futbolunu xeyli geridə qoyub. Bu sözlərin müəllifi əlbəttə ki Narbekovasdır. Banqanın baş məşqçisi, amma vaxtı ilə mən xatırlayıram Neftçi Jalgirislə oyunlarda çox çətinlik çəkirdi. Hələ keçmiş SSRİ dövründə xüsusən də 80-ci illərin sonunda Jalgiris komandası o zaman güclənmişdi. Hətta bir dəfə SSRİ çempionatının gümüş medalını da qazanmağa müvəffəq oldu. Həmin dövrdə isə artıq Neftçi güclər dəstəsi ilə vidalaşmışdı. Qarabağın azarkeşlərini ekranlarınızda görürsünüz. Bu barədə isə əlbəttə ki, ölkəmizdə idmana göstərilən dövlət səviyyəsində dəstəyin ariz nəticəsidir. Hazırda bizim kluba maddi cəhətdən mən qeyd edərdim ki, post-sovet məkanında əksər komandaları qabaqlayırlar. Yalnız Rusiya və Ukraynada müəyyən istisnalar aparmalılar. Digər ölkələr isə Azərbaycan klubları artıq bir neçə vaxtdır ki, xeyli geridə qoyublar. Hesab 2-0-dır. Oyunun 38-ci dəqiqəsi gedir. Qarabağ Banqa görüşündə 29-cu dəqiqədə Admir Teli hesabı açdı. 36-cı dəqiqədə Rəşad Sadiqov ikinci topu Litva klubunun qapısından keçirdi. Yenidən Rəşad Sadiqov topu ələ keçirir. Sadiqovdan irəliyə doğru ötürmə. Vüqar Nadirov sol cəhətdə topu qəbul edir. Nadirov. Rauf Əliyev. Əliyev topu qəbul etmək istədi, amma buna nail ola bilmədi və yenidən Banqa komandasının hücumu təhlükəli alına bilər. Hələ ki, meydan mərkəzində topu özlərində saxlayırdı Litva komandasının futbolçuları. Andrius Lipskis bir qədər oyunun tempini aşağı salmağa çalışır bu dəqiqələrdə Litva futbolçular, çünki Qarabağ artıq rəqibin qapısından 2 top keçirib və böyük üstünlüyə malikdir, öz hücumlarını da davam etdirir və qonaqlar da yaxşı bilirlər ki, əgər bu tempdə oyun davam edərsə Qarabağ birinci hissənin sonlarına kimi növbəti qollara vura bilər. Pavlis Poçusun qapısından keçirə bilər növbəti qolları və ona görə də oyunun tempini aşağı salmağa çalışır qonaqlar. Rəşad Sadıqov. Rauf Əliyev. Rəşad Sadiqov. Vüqar Nadirov oynayır. Nadirov. Rəşad Sadiqov. Rəşad Sadiqov komandamızın ən təcrübəli futbolçularından biri topu qəbul etdi. Admir Teli. Biz Adami topu qəbul etmək istərkən səhvə o verdi və Banqa klubun futbolçuları topa yiyələnirlər. Bitinas. Madaigis topu irəliyə doğru ötürdü. Sajanta ilerləməyə çalışan futbolçu Mikas Kuraydı, onun nömrəli futbolçu, amma top meydandan çıxdı və yan xəttdən topu oynayan qonaqlar daxil edəcək. Ansi Agolin ekranlarınızda görürsünüz. Badaigis. Yenidən Badaigis topladır. Onun ötürməsi dəqiqə alınmır. Ansi Agolin. Rəşad Sadıqov. Adamiya Sadıqova qaytardı topu. Ansiya Qolli sol canta topu qəbul edir. Görgə Adamiya.
Artık 40. dakika gelir oyunda. Karabakh Cispre hesabıyla üstündü. Reşat Sadigo. Asiagolli'den ileriye doğru uzun ötürme. Oyundan kenar vaziyet yok ve Efra Smailov ancak. Efra Smailov'un düşündüğü ala olsa da düşündüğünü geçerleştirebilmeli. Çünkü müdafiyeçi topu meydandan çıxarttı. Topu birbaşa Rauf Aliyev'in hareketi istikametine ötürmeye çalıştı. Efra Smailov ancak müdafiyeçi bu ötürmenin karşısını kesti. Saat 22'de Belarus'un paytaxtı Minsk'de. Minsk azal oyunu başlayacak ve hemen oyunda da kanalımıza uğurlar arzulayırıq. Asiagolli sürekli ilerleyir solcaktan ama top özünü ileri bıraktı. İlk görüşte 1-1 hesabı qeyd alınıb. Elbette azal için heç de asan olmayacak mərhələ keçmək ama azalın baş məşqçisi Nazim Süleymanov ve eləcə də futbolçuları çok inamlı açıqlamalar verirdiler Bakıda da. Və bu səbəbdən də herkes azaldan cavab oyununda da uğurlu nəticə gözləyir. Asiagolli hakikaten topu oyuna daxil edir. Reşat Sadıqa. Nami Gülsifov. Sağ çanta boşluğu var ve məhz bu boşluğu yaxşı gördü. Nami Gülsifov Maksim Medvedev'e doğru ötürmə verdi. Görgü Adami ondan top gözləyir. Efra Smailov. Top meydandan çıxır. Out Yankhet'dan topu oynayan Qarabağ komandasının futbolçuları daxil edəcək. Efra Smailov. Hələ ki, Maksim Medvedev Yankhet'dan topu oynayan daxil etməyə tələsmirdi. Rauf Aliyev'e top gəlmir və indi Litvalların sürətlə hücum başlaya bilər. İrəliyə doğru ötürmə. Admir Teli özünü yetirir. Müdafiədə də hücumda da oynama imkan tapır bu futbolçu. Hesabı açan oyuncu Admir Teli müdafiəçi olmasına baxmayaraq Qarabağın iki golünü vurdu və indi də rəqib komandanın hücumunun qarşısını ustalıqla kəsdi. Reşat Sadiqov. Asiagolli. Reşat Sadıqov. Adamiyə. Admir Teli. Hələ ki topu özlərində saxlayır Qarabağ komandasının futbolçuları. Admir Teli özü irəlilədi. Görgü Adamiya. Maksim Medvedev. Efra Smailov geriyə çəkilib topu qəbul edir və digər cinaha doğru uzun ötürmə. Vüqar Nadirov istiqamətində. Vüqar Nadirov əllə oynadı. Buna gərək yox idi. Gərək yox idi və sarı vərəqə ilə cəzalanan futbolçumuz 43-cü dəqiqədə. İlk sarı vərəqə bu oyunda 43-cü dəqiqədə Vüqar Nadirov göstərilir. Əlbəttə belə vəziyyətdə əllə oynamağa ehtiyacı yox idi. Bir daha təkrarını görürsünüz. Ağdam klubunun azarkeşləri Qarabağda təsir yolu gözləyir. Baxmayaraq ki, hesab 2-0 komandanın hesab isə artıq 6-0'dır. Çünkü ilk oyunda 4-0 hesablı Qarabağın qələbəsi qeyd alınmışdı. Ama təbii ki, Ağdam azarkeşlər, ümumiyyətlə azərbaycanlı futbol sevərlər Qarabağdan gol şousunun davamını gözləyirlər və onlar Qarabağdan növbəti qolları gözləyirlər. Andrey Usaçov ekranlarınızda gördünüz. Cərimə zərbəsi Maksim Medvedev yerinə yetirdi. Admir Teli, Reşat Sadıqov. Yenidən Admir Teli dəlir top. O topu Reşat Sadıqova qaytardı. Rauf Aliyev irəlidə topu qəbul edir. Xeyli geriyə çəkilmişdi meydan mərkəzinə kimi. Topu qəbul etmək üçün Reşat Sadıqov. Sadiqov top itirdi. Çox top özündə saxladı və sonda rəqib komandanın oyunçusu topu ondan aldı. İndi isə qayda pozulur meydan mərkəzində. Cərimə zərbəsini Litva klubunun futbolçuları yerinə yetirəcəklər. Artıq ilk yarıda son dəqiqə gedir. Hesab 2-0. Qarabağ xeyrinədir. 29-cu dəqiqədə Admir Teli hesabı açdı və 36-cı dəqiqədə Reşat Sadiqov ikinci topu Paulius Pochius'un qoruduğu qapıdan keçirdi. Litva klubunun futbolçuları cərimə zərbəsini yerinə yetirdilər. İrəliyə doğru ötürmə dəqiqə alınmır. Asiagolli. Vüqar Nadirov. Reşat Sadıqov. Sadiqov. Birinci hissənin əsas vaxtına hakim bir dəqiqə əlavə edib.
Ve indi konak komandanın hücumu təhlükəli alınabilir. Andrus Lipskis. Lipskis topu özünde saxladı. Top meydandan çıxır. Out atışını Litva klubunun futbolçuları yerine yetirəcəklər. Lipskis ekranlarınızda görürsünüz. Banqanın kapitanı. O kadar da böyük tarixa malik olan komanda deyil Banqa. Litva klubunun her zaman flagmana hesab olan klub. Vilnius'un Žalgiris komandası olub. Son ilerde ise Ekranas. Litva futbolunda liderliğini ele geçirib. Ardıcıl bir neçə il hatta Litva çempionatında kızıl medalları da özünə təmin edib Ekranas komandası. Sol canlıdan Banqa komandasının hücumu. Cermeydan çası qamətini ötürmə. Fərhad Vəliyev çıxışda yaxşı oynayır. Hücum devam edir. Qapı doğru daha bir zərbə. Yenə də Fərhad Vəliyev yerindədir. Qapçımız inamlı oynadı. İlk epizodda. Və belə ilk də Ukraynalı baş hakim Yuri Majarovski birinci hissənin başa çatdığını bildirir. İlk yarıdan sonra hesab 2-0. Qarabağ komandasının xeyrinədir. Oyunun 29-cu dəqiqəsində Admir Tele hesabı açdı. 36-cı dəqiqədə isə Rəşad Sadiqov ikinci topu Litva klubunun qapısından keçirdi. Hörmətli tamaşaçılar, təxminən 12-14 dəqiqəlik fasilədən sonra yenidən Tofiq Bəhramov adına Respublika stadionundan canlı yayımımızı davam etdirəcəyik. Mənən sağlam və təmiz insanın sağlam və gözəl